arvad düzdür. Sən mənim üçün ala yatmısan, qulaq mənə bax. Bu... Nə olsun mənə sənətkar deyirlər, vəsiyyətimi etmişəm, onlar bunu hiss eləməyiblər. Bu yaşıma qədər mən heç kəsin yanında qızarmamışam. Söyli, söyli! Amoşuma! Deyir önündürə yatır! Deyir başına bir qar yatır! Amoşuma! Amoşuma! Yalanı danışmışam, böyük bir kütlənin xatirinə. Cəmiyyət olub da dəcəl meymun çolaq ayı çəpkici. Bunu mən özümə alçaqlıq saymışam. O dünyada məndən başqa heç kəs yoxdur. Özünü tanımalısan, sən kimsən? Mənsizlik onlar üçün çox böyük problem olacaq. 33 yaşına qədər mən parikmahara getməmişəm.